Rusya dəniz piyadalarının komandiri Mariupol ətrafında məhv edilib. Rusiya ordusunun daha bir adlı-sanlı zabiti Ukraynında gedən döyüşlərdə öldürülüb. Ritual az.org xəbər verir ki, Mariupol ətrafında gedən döyüşlər zamanı Rusiya dəniz piyadalarının 810-cu briqadasının komandiri Parkovnik Aleksey Sharov məhv edilib. Bu həftə Ukrayna ordusunun zabiti Anatoli Stefan özünün Twitter səhifəsində yazıb. Dəniz piyadalarının Jukov ordenli 810-cı Qvardiya əlahiddə brigadasının komandiri Parkovnik Aleksey Sharov Mariupolda təlimlərdə yolunu azdı, amma indi evə düz qaydacaq. Düşmənlərə ölüm zabit yazır. <coughs> təlimlərdə yolunu azdı, dırnaqda və indi evə düz qaydacaq. Düşmənlərə ölüm yazır. Bundan əvvəl Rusiya hərbi dəniz qüvvələrinin Qara dənizdə donanmasının komandan müavini 3-cü dərəcəli kapitan Aleksey Rali də Mariupol ətrafında gedən döyüşlərdə məhv edilmişdir. Daha əvvəl isə Rus ordusunun diviziya komandiri general Alek Mitiyev Mariupol ətrafındakı döyüşlərdə Azov polkonunun döyüşçüləri tərəfindən öldürülmüşdü. <coughs> Məhsusən Rusiya dəniz piyadalarının e, məhv olunmasında və Ə, o, o sahil şəhəridir də hərbi dəniz qüvvələrinin Qara dəniz komandanlığında təmsil olunan insanların öldürülməsi və məhv edilməsi çox maraqlı hadisələrdən biridir. Digər sahələrdə də təbii belə ə, itkilər olur. Rusiya ordusunun istər texnika səradan, istər general səradan, istər polkovnik səradan minlərlə əsgərəsi düşür, amma mənim diqqətimi məxsusən İngiltere Kraliyet ordusunun deniz donanmasının geçmiş piyada birliklerinin Ukrayna'ya gelişinden sonra bu sahede sanki xüsusi bir e, deyim, ilerleyiş var. Çünkü İngiltere'nin Kraliyet ordusunun keçmiş deniz piyadaları gelenden sonra sanki Ukrayna ordusu deniz orduları sahesinde <coughs> deniz kuvvetlerinin ə e, komandanlıqları sahəsində elə bir xeyli irəliləyiş olub. Dənizdə göz açdırmırlar Ruslara. Bunu ingislərə bağlıyıram. Bəlkə də o deyil, bəlkə də Ukraynanın özünün də çox ciddi belə bir özəl komandoları var dəniz sahəsində, amma qrovyet ordusunun keçmiş dəniz donanmasının Ukraynaya göndərilməsi bu işin içində bir iş olduğunu ortaya çıxardı dəniz gücləri və dəniz qüvvələri sahəsində Ukrayna açıq üstün görünür.